Cin və ruhlu afala baxıram. Qara magiya ilə məşğulam. Düşmənləri məhv etmək üçün cadu edirəm. Sosial şəbəkələrdə əsasən də Instagramda bu cür paylaşımlarla dolu səhifələrə rast gəlmək mümkündür. Həmin şəxslər hətta bu işi nə ilə gördüklərini, qiymətlərini və zəmanətlərini də qeyd ediblər. Bu azmış kimi hətta bəzi səhifələrdə cadunun edilməsi prosesi də aydın şəkildə göstərilir. Baxıcı yanına getmisinizmi nə vaxtsa? Nə vaxtlarsa, cavan vaxtlarında getmişəm. Cavan vaxt, qız vaxtı olanda adam bəxtinə baxdırır da. Yaxın rəfiqəm. Nə ilə bağlı? Həyatı ilə bağlı, gələcəkdə nə olacaq? Şarlatanlar da hansı ki insanlardan pul götürürlər. Mən baxıcıya inanmıram. Bəxti adama Allah verir, qismət Allahdan nə qoyub? Əslində, insanların çoxu bunlara inanmadıqlarını hər vəcdə qeyd etsələr də, səhifələrdə yazılan şərhlər bunun tamamilə əksini göstərir. Məsələ ilə bağlı Qafqaz Müsəlmanlar İdarəsindən bildirdilər ki, sehir, cadu, gözbağlayıcı və aldadıcı amildir. İnsanlar həqiqəti görmədikləri üçün bu inanclar onlara maraqlı gəlir. Deyir, fala inanma, falsızda qalma. Ona inanan insan bəlaya düşür. Bugün də həmin o sehirbazlar və yaxud da ki, cadugarlar, ki, müəyyən şamlarla, hər hansısa bir əşyalarla insanların baxışlarını və düşüncələrini dəyişdirmək istəyirlər və özlərini qeyri-adi bir formada reklam eləyirlər. Hacı Ağa Səidin sözlərinə görə bu məsələ dini qurumlarla iş üzrə Dövlət Komitəsinin nəzarətindədir. Qeyri-rəsmi olaraq hər hansısa bir kimsə bu işlərlə məşğullarsa, yəqin ki, onlar tərəfindən bu nəzarətə götürüb araşdırılacaq. Psixoloqlar insanların falçı və ekstrasensə daha çox bel bağlamalarına səbəb kimi qorxu və ümitsizliyə qapılmalarını göstərirlər. Dua edəsən və bilməyəsən, cavab gəlmir sənə. Duadan cavab gəlmir ki, oldu oğlum, qəbul elədim, yəni bütün arzuların yerinə getdi. Dua edib səbir eləməlisən axı. Burada səbir yoxdur. Birbaşa kontaktı gedirsən, şamı yandırırsan, arzuna çatırsan. Belə olan təqdirdə insanda dolayı yolla ümidləri oyanır. Həmin falçı və ekstrasenslərin reklamının güclü olması onlar haqqında məlumatların yayılmasına və dolayısı ilə insanlarda inam yaranmasına səbəb olur. Mən ora gedən kimi işim alınacaq. Yəni, elə bir proqramla gedir. Və ora daxil olan kimi orada heç bir proses getmir. Nəsə şam yandırır, nəsə eləyir, nəsə bir şey söz deyir və yaxud da deyir ki, toyuğun ayaqlarını gətir, neçə dənə toyuğun ayaqları, nə bilim, o qəbirsandıqdan nə gətir. İnsan artıq ora gedəndə inanmışdı. Həmin insana yox, həmin insanı heç görmür. Sadəcə eşidibdi ki, mən getdim, məndə əla alındı, sən də get. Məqsədimiz vətəndaşları ayıq olmağa və bu dələduzların tələlərinə düşməməyə səsləməkdir. Çalışın, aldanmayın. İlham Əkələyeva, Elgün Ümbətov, Vasif Miradəmoğlu, Baku TV.